Hamıya salam. İlk öncə onu deyə bilərəm ki, başqa səslər gələ bilər üzümlü sayası, çünki ancaq bu otaq işıqlıdır. Əvvəllər YouTube-u Instagram-dan daha çox sevirdim. Sonra nədənsə Instagram-a fokuslanmağa başladım və YouTube-u unutdum. Amma artıq geri döndüm. Videolar çəkəndə 8 Plus istifadə edirdim. İndi isə 14 Pro almışam. Əslində kamerasından o qədər də məmnun deyiləm, amma artıq 3000 vermişəm. 3000 verdiyim üçün də yola hal-hazırda iPhone 14-ün kamerasından davam edirik, amma inşallah manifestləmişəm kamera almağı. Bugün nəyəcəyik? Birlikdə kargolarımı açacaq və makyaj eləyəcəyik. Ona görə videoya ilk olaraq makyajla başlamaq istədim. Yəni, sizi belə salamlamaq istədim. Burada normal bir mətin səsləndirmirəm, sadəcə sizlə danışıram deyə belə akademik nitqlə qarşınızda olmaq istəmirəm. Amma bu müddətdə diksiyamı çox, amma çox inkişaf elətdirmişəm. Neysə, çox danışdım, başlayıq makyaja. Başlayıram BB kremdən. Mizonun bu BB kremini istifadə edəcəm. Əslində, uyğun qiymətlidir. Mən olanda 29 manat idi. Yəni, mənim üçün həqiqətən hal-hazırda uyğun qiymətlidir. Amma haradasa bir 5 il əvvələ qayıtsaq, mən bunu heç ala bilməzdim. Bu BB kremi mən almışam, qışda almışam. Düşünün, də oktyabr aydı və mən bunu hələ də işlədirəm. Hər gün bu BB kremi istifadə edirəm. Çox bərəkətli bir məhsuldur. Məsə, siz necəsiz? Nəyinirsiniz? İşlər necə gedir? Mən biraz özümdən danışım. Artıq 24 yaşım var. Bilirsiniz, mən əkizlər bücüyəm. Normalda bir əkizlər bücü olaraq nə istədiyimi bilməməliyəm. Amma mən bir əkizlər olaraq və yüksəni əqrəb olaraq əksinə nə istədiyimi çox yaxşı bilirəm. Ona görə də influencer olma yolunda tam əmin addımlarımla irəlilədim 2019-dan bugünə qədər və davam edirəm. İlk videomu xatırlayırsınız da yəqin ki. Salam, bugün YouTube üçün ilk videonu çəkirik və bu videonun konsepti piknik videosudur. Hal-hazırda Instagramda 42.000 izləyicim var. Giveaway-siz falan bu qədər gəlib çıxmışıq. Hələ ki, inşallah daha çox olsun. Amin dediyinizi eşidirəm. Çox yaxşı bir dil kursu axtarıram, çünki ingilis dilini öyrənmək istəyirəm. İlk dəfə 24 yaşımda xaricə çıxmışam, bu arada Gürcüstandan falan vlog paylaşmalıyım. Bura amma hələ də editləməmişəm. Necə olur ki, bu videonu öncə editləyirəm, heç bir fikrim yoxdur, neysə. Göz altlarımızı belə qoymayacaq, indi isə konsiler vuracaq. Ondan əvvəl qaşlarıma... Qaşlar. Əvvəllər qaş sabitləmək deyib bir şey yox idi, qaş gelləri çıxmamışdı. Amma həqiqətən çıxdığı günlər bəri bu məhsulu istehsal eləyən, satan hər kəsi öpürəm. Söhbət, mən bu Esklamin təzəlik almışam qaş gelini. Göstərmək istəyirəm ki, çox az istifadə eləmişəm. Hətta kargolarımın içində də ətraflı göstərəcəm isə. Artıq mən bir ikisini açmışam, dözə bilməmişəm çünki, yəni, yerdə gözləyirlər. Düzdür, mən heç YouTube-a makyaj videoları çəkməmişəm. Makyaj öyrənməyə başlayanda birinci kursda oxuyurdum. Və ilk olaraq makyajı fake məhsullarla öyrənmişəm. Tələbə vaxtı birinci kursda orijinal məhsullar almağa heç bir büdcəm yox idi. Və mən fake məhsullar almışdım. Məhsulları isə keçiddən falan alırdım. Yəni, o fake məhsullar olmasaydı, mən makyaj öyrənməzdim. Düşünün ki, mən birinci kursda oxuyurdum. Allahım! O qədər makyaj edirdim ki, çünki hər gün üzərimdə yeni bir texnikalar yoxluyurdum. Bu arada qaşlarım belə qalmayacaq, indi hadisə oxşamış ola bilərəm. İlk olaraq yuxarı daramaq lazımdır. Əslində, bəzi insanlar bu qaş vakslarını, yəni qaşları daha çox yuxarı qaldırırlar və daha çox darıyırlar. Amma mənim qaşım çox qalındı və tünddür. Bu görüntünü sevmədiyim üçün mən çox daramamaq tərəfdarıyam. Bu L'Oreal'ın Infallible Concealer-i belə yaxından göstərim. Tarte Dupe-du həqiqətən çox qəşən bir məhsuldur. Hə, yəni ki, mən o vaxtı fake məhsullar istifadə eləməsəydim, makyaj eləməyi öyrənməzdim. Çox kiçik yaşlardan, kiçik yaş dedim, 18 yaş çox balacadır mənim üçün. Dedik ki, 18 yaşlılar özlərini böyük hiss edirlər, amma həqiqətən balacayıq, həyatı başa düşmürük, hələ nə nədir, dost nədir, düşmən nədir, həyat nədir, iş nədir, əsasən də pul qazanmaq nədir, bunları bilmədiyimiz bir yaş və qayğılarımızın hələ az olduğu bir vaxtda. Fərqi görürsünüz. Qaşlarımın rəngini çox qısa bir müddətdə açacağım, çünki mən çox narahat edir bu qalın qaş görüntüsü və rəngini qısa müddətdə açmağa düşünürəm. Və qızlar, qızlar deməyin, bəzən bu makyaj videolarını oğlanlar da izləyirlər. Heç özləri də bilmir, niyə izləyirlər, amma izləyirlər. İllərdir heç xəyanət eləmədiyim transparan pudram Iris Bandı. Əlimizin üstündə belə eləyirik və çox az makyaj eləyirəm deyib, bizə çox sabitləmək lazım deyil. Hansı ki, düşünürəm ki, o bölgələrim yağlana bilər və ya qırışlara dola bilər, o bölgələrə keçid edirəm. A few moments later. Bir anda makyajı qarşınıza çıxdım. Soruşun, niyə? Çünki işıq gedir. Oktyabr ayındayıq
Mən sizə mütləq şəkildə növbəti videoda danışaraq bir makiyaj çəkərəm, söz verirəm. Amma kargo videolarını da çəkəcəyik. Saçımı fənləmişəm, amma məncə önü pozuldu, önünü düzəltməliyəm. Tam olaraq başarılı deyirəm, amma indi birazdan düzəldəcəm. Çayım soyudu. Böyle de qəşəngdir. Sizin de sol profiliniz, sağ profilinizden tamamıyla ayrıdır. Yani sağa bakın. Aa, necə minnoş kız. Sol. Sən kimsən? Qəbul edim, ama makyajım çok qəşəng oldu. Bəli, artık sonunda kargolarımı açırıq. Möhtəşəm sifarişlerimi bir yerde açırıq. Boyu boyuma, suyu suyuma uyğun qayçı. Size bir şey deyim, yani uzun zamandır artık kargodan götürmüşəm ve yerde koymuşam. Ne olduklarını unutmuşam. Bir yerde tanış olacaq. Hələ də xatırlaya bilmədim. Aa! Serum, Garnier'in bu gözaltı serumunu. Melisa'nızdan həm influencer, həm də make-up artisti olan Melisa'nın influencer olmuşam. Garnier'in bu gözaltı serumu bu şəkildədir. Görünür oradan. Sınamağa çox səbirsizlənirəm. Birlikdə sınayaq. Slayışı. Keçən növbətiyə. Aa, bu şalvardır. Bir şalvar almışam. Ağ rəngli şalvardır. İkisi almışam. Normalde trend yolda aldığım şalvarlarda hiç uğurlu olmuram. Hamısı ya mənə uzun olur boyuma görə ya da ki boş olur. Yenə risk edib şalvar siparişi vermişəm. Yəni trend yoldan şalvar almıram. O da necə alıram? 5 qadan ya da Stradivarius'dan alıram. Çünki burada yoxluyuram. Daha sonra bilirəm ki həm mənə qəlibləri uyur. Elə iç göstərir bu arada, ama elə bir alt paltar geyinə bilərsiniz ki göstərməsin. Belədir. Da balet var. Babet, baletka belə gedir bizdə. Yorumlarda yazılmışdı ki, çox sürüşkəndir. Bilmirəm indi yoxlayacağam. Çox kiçik məhsullar sifariş vermişim. Bu isə bu necə çıxardım bur? Aa! Burada necə çıxarım? Parmağımı etirəsəm çıxar. Qırmızı pomada. Pastelin qırmızı pomadası ən yaxşı pomadalardan biridir. Bu arada mən başqa bir qırmızı pomada yoxlamışdım, amma bu çox təriflənmişdi. Yorumlar da çox qəşəng idi, alıb şans vermək istədim. Görək trend yoldan nə almışıq? Yəni trend yolun öz mağazasını. Nədir? Nə sifariş verdim, yadımdan çıxıb et. Bluzdur bu. Aha, bluz. Belə bir bluz sifariş vermişdim. Çünkü üstündə bir şey gəlib, bu nədir, bunu anlamadım. Bunu göstərə bilmərəm, az paltardır. Bunu da görmüşüm. Yine balaca sifarişler, yani arxada böyük sifarişler var. Maskara. Deməli bu L'Oreal'ın teleskopik maskarası. Mən istifadə eləmişəm. Çox möhtəşəm məhs oldu və kirpiləri çox yaxşı uzadır, qaldırır. Sadəcə olaraq bunun bu aplikatoru, necə deyim mi, çox türklərin sözündən deyim də dandikdir. Qırılmışdı məndə bir dəfə. Dedim ki, nəysə mən bundan sifariş verməyəcəm, amma yenə şans vermək istədim. Bəlkə yeni istehsal olunanları artıq düzəlmişdir. Gəlir isə bu sifarişim. Bu sifarişim əslində gündəlik planları yazmaq üçün və göz önündə durmaq üçün divar paneli lövhəsi kimi bir şeydir. Hələ necə qurulur əslində bilmirəm. Dostlar, səhərdən bundan baxışam və aça bilmədim. Videonu bağladıqdan sonra üzərində işlədim, çünki çox vaxt aparır sanki. İçində belədir. İçində özünün qələmi var, hansı ki gündəlik planları bizə yazıb poza bilərsiniz. Keçmək istəyirəm bu sifarişə. Qayçı lazım oldu. Görsəllə heç bir aidiyyatı yoxdur. Mən boz kimi görmüşdüm, amma belə bir kazak. Qərbə iyisi var. Oversize idi, bu şəkildə idi. Qiyməti də normal idi bu arada. Gələk bu Cosmela sifarişimə. Burada isə fırça dəsti var. Ən sevdiyim markalardan biri. Real Texnikin fırçalarına bayılıram. Özdə endirmə düşmüşdü. Türkiyədə zamlanmadan əvvəl sifariş vermişdim. 5-i birində bundan gözəl daha nə istəyə bilərəm ki? Ah! Başqa bir ölkədən gələn 2 sifarişim var. 2 dənə dondu. Onları ən son göstərəcəm. Bunu açmışdılar. Niyəsə görə bilmirəm. Tam açmayıblar. Ay! Xəstəsiyəm. Burada nə var? Ay, dəli olacağım bu parça parça. Aa, bu qapağı necə sarıblarsa.
gözəlliyə baxın, estetikliyə baxın, kofe sevər bir inşallah qırmaram, inşallah. Şüşədir hər biri tamamilə. Çox qəşəngdir belə. Mükəmməl. Burada belə bir sifarişim var, bunu açmışam, göstərdim sizə. Eskranın da bu. Bu arada də lokum göndərdim, amma bu lokum yəni yeyiləsi deyildi, artıq yeyən deyiləm. Ha, burada nəsə qalır. Sonra gəlirəm əsr sifarişlərimizə. Bu kutuyu ilk siz açıyorsunuz. Hadi canım. Dil mi ne be? Kiko'dan gözümün üzerine aydınlatmağı sevirəm axı bayaqda dedim. Böyle bir ağzı bağlıdır. Böyle bir məhsuldur. Gözün üzeri üçün fardı, aydınladır. Biraz böyle pinkə çalır. Dediklərinə görə çox qalıcı bu qəşən məhsuldur. Yoxlayacaq, görəcək, görək nə dərəcə tərifləndiyi qədər qəşən məhsuldur. Gəldik bu sifarişlərə. Mən bunları açmışam, üzərimdə yoxlamışam. Sadəcə sizə də göstərmək istəyirəm ki, bu donlardan sadəcə məndə var və mən bu donlarına çox möhtəşəm çəkiliş planlayıram. Hazırsınız? Görün necə gözəldir. Gözəlliyinə baxın, bir dənə, of, mənə bunun içində xəyal edirsiniz, çox gözəldir. Bu ayrı gözəldir. Bu mənim xarici bir satış şəhifəsindən mailləşdiyim biri idi. Məni maildən yazmışlar, amma Instagramı görmüşdülər. Buna baxın, bu indi əldə çox belə necə olduğu görünmür, amma çox qəşəng dondu, üzərimdə düşünün. Çox möhtəşəmdir. Kargolar bitdi, video da bitdi. Ümid edirəm ki, bu videoda həm əylənmişsiniz, həm bilgilənmişsiniz, həm də sizdən yenidən tanış olduq. Tez-tez videolar çəkəcəm, artıq YouTube-u boş buraxdı yoxdur. Məni izlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyənməyi, rəy yazmağı və kanalıma abunə olmağı unutmayın. Hələlik!